Salam kızlar. Yeni vloguma hoş geldiniz her biriniz. Gelmişim yine Bostan'a. Uşaqlarla beraber. Evde tərəvəzimiz de kalmamıştı. Dedik biraz tərəvəz de yığaq. Hem de sizler için. Yine çekiliş edeyim. Bostan vlogunu sevən bacılarımız var idi. Dediler ki, belə çekilişler. Tez-tez edeyim. Ona göre de yine geldim Bostan'a. Saat hal-hazırda 7'ye kalır. Sərf etmirəm, saat 7 olur. Ancak elə istedi ki, hələ gün batmayıb. Çox istedi. Belə. Gidək. Birinci xiyarı yığaram kızlar. Baxın, burada da Bostan lobyası var. Görüm nə bacarsam yığaram. Çünki evdə heç xiyarımız da yoxdur. Bunlar hələ qurumayıblar. Bunlar xırda lobyadır. İri lobyaları mama yığıb. Ancaq xırda lobyalar hələ qalıb. Birinci xiyarı yığacağım kızlar. Çünki onu yığımı biraz asandı. Bir başlayıq axtara xiyarlardan. Bayağı uzaqdan baxanda gördüm. Buradadır. Bunları yığım. Sonra da geçen badımcana, biberə. Geçen balonluq xiyarlardır. Əsir belə bankalıq xiyardır. Baxın, burada bir tane böyükü var. Bu xiyar talvarının arxasıdır. Sonra önüne de geçib. Oradan da baxaram. Görün, harada gizlənib kızlar, baxın. En sevdiğim tərəvəz yığımı xiyardır. Çünkü maraqlı olur. Axtarıb tapanda adam sevinir. Buradan çok tapmadım. Geçirim indi. Önüne. Burada yadınız açırsa kartof yığdığımız yerde. Buralardan yığmıştık kartofları da. Gelen kim birinde taptım. Burada da var. Bakın. Hatta burada da var. Baxın kızlar, iki ikizler orada dayanıp, onları da götürün. Ay, biri de burada. Təbii məhsul. Allah papağın canını sağ eləsin. Əkib becərib. Biz də belə rahatlıqla yeyirik. Burada da var. Diqqətlə baxsam, hələ çox tapmaq olar. Baxaq. Sonra da gedib
Biber ben yıkarım. Orada var bir tane balaca. Bilmiyorum götürüyorum, götürmüyorum. Bir tane hıyar şey, banka hıyar tutmak olar. Balacalardan eminim. Çünkü onsuz da balonlarımız kalmıyor. Bankalarımız var. Gözden kaçanlara bakan kızlar içeride nedir? 1, 2, 3, 4. Elə bil ki, bazarlığa gəlmişəm. İstirdim ki, gəlim yığdıqlarımı kloka töküm. Bir də baxdım ki, burada gizlənənlər var. Birini də tapmışam, onu da götürüm. Bu qədər tapa bildim qızlar, bəlkə də var. Ancaq mən görmədim. Bunları kloka belə boşaldım. Sonra da gedim digərlərindən yığım. Xiyarları boşaltdım. İndi gəldim. Badımcan biber tərəfə. Baxın. Bunlardan da qəşəng birlikdə yığaq sizlərlə. Bəlkə sizlərə də belə maraqlı olar. Mənim özüm üçün çox maraqlı olur. Birə adamın özünün yığmağı özəliyinə. Mənə gəlir ki, bundan gözəl heç nə yoxdur. Geçen büyüklerinden yığaq. Vay vay, baxın. Badımcanların da böyüklərini belə yığarıq. Balacalar böyüyər. Baxın, bunlar hələ bənəcədələr. Bunlar da böyüyəcəklər. Baxın. Pomidorun da üstündə var biraz. Onu da yığarıq. Lobya da yığmalıyıq. Ancaq ki, da onu mən bilmərəm də. Belə içi dən tutmuş lobyaları mama özü yığar. Dedik, bir dəfə də lobya supa hazırlayarıq. Mama da gələcəkdi. Balcıngil gəldilər bizə. Ona görə dedim, qoy, mən özüm gəlib bir tərəvəzlərdən tez-tez yığım. Onu da mama özü gələr, səhər yığar. Çünki mən onu bilmərəm. Həm də gələ belə uzun qol bir şey gətirəm. Ora girəndə bütün adamın qolları dalanır da. Ələ indin özündə də badımcanlığa girdim, bütün dalıyır. Yəqin mənim deyib burada yerimdə olmaq istəyən bacılarımız olar ki, biz də belə özümüz özəlimizlə təbi-təbi yığardıq. Hə, qızlar? Bunun da öz ləzzəti var. Baxın, belə. Maşallah özdəki bu illəri biberlərimiz elə böyükdür ki. Maşallah, maşallah. Çox da yığmayacağım, çünki belə təzə-təzə yığaq da heyifdir. Bəlkə badım biber bəsdi, biraz da
Ama adam yığdıqca yığmaq istəyir. Üzərində də maşallah, maşallah. Var. Bəsdi qızlar, bəsdi. Təzə-təzə yığarıq. Mən yığdıqca yığmaq istəyirəm. Qaydım bu başa. Badımcanlardan da belə biraz yığa-yığa gedim. Bugün axırıncıları hazırladım. Hərdən ayağımın altına baxıram ki, qızlar. Birdən ilan olar, baxma da bilmərəm. Biraz ehtiyatlı olmaq lazımdır. Çünki havalar da isti keçir. Yəni, gələk biraz ehtiyatlı olaq. Ən çox da fındıq yığımında biraz diqqətli olmaq lazımdır ki, topların arasında yəni ilan ola bilir. Kimi çox yığmayacağım, az-az yığacağım. Biraz yaxşı böyüsünlər. Sonra yenə badımcan çığırtması hazırlayarıq. Bu qədər yığdım. Bəs edər də hələ ki, bəsdir, qalıb bürüşməsin evdə də. Gidək biraz da pomidor yığım. Pomidorlar da ama çox azalıb. Çox azdır. Yenə də olandan yığmağa çalışım. Baxın, xarab heç götürməyə dəyməz. Burada biraz balacalardan var. Bunun üzərinə yığım. Əslində, orada külök gətirmişdim. Gətirim bu biber badımcanı da boşaldım külökə. Bu vedrəyə də pomidor yığım. Çünki pomidor əzilən bir şeydir də. Onları boşaltdım. İndi rahat buna yığım. Görək tapa biləcəm mi? Sırayla gedim. Gözdən qaçan olmasın. Ay vay, bunlar xarabdır. Böyüklüyünə baxın pomidorun.
camısı belə olsa qəşəng olar. Amma böyür başları xarabdır. Bu da qəşəng safdır. Yoruldum kızlar, yoruldum. Deyim ki kızlar, pomidor yığanda mənim kimi belə kısa qol geyinmək olmaz. Uzun qol geyinmək lazımdır ki, pomidor adamı qolların bütün yandırıb tökür. Artıq görürəm ki, belə qızarıb qollarım, səfir. Mama gil dedikləri, mən sözə qulaq asmadım. Dedim, eyib olmaz, elə yığaram. Amma evə necə gedəcəm? Pomidor artıq quruyur. Burada da bostan lobyası var. Kızlar, buradakıları yəqin ki yığdım. Qalmadı. Orada da var bir iki dənə. Gedək oradakıları da götürün. İşə xıracan görək də yarı yarım çıx etməyək. Yəqin sizin də başınız həyləndi. Bilə, yəqin ki yığdım. Buradan gedək çıxaq bərkə. Bərkə burada da var demişdim, elə qarşıma çıxdı. Burada da var imiş. Görün bu yerdəki. Burada da var. Axtaran tapar. Hətta o tərəfdə də var qızlar, baxın, görürsünüz. Gedim onu da götürüm. Götürdüm bunu da. Eyvdi. Yox, eylanda yığmışam. O biri tərəvəzləri uşaqlar götürər. Mən də bunu apararam. Eyv, burada nə qədər belə. Qonşunun toyuğu, cücəsi girir belə. Əzir gedir. Vay, vay. Eyv. Yəqin ki, yığdım qızlar, yoxdur daha. Daha bitdi. Artıq azalıb onsuz da üstündə də çox yoxdur. Ay, belə. Mən bazarlığımı etdim. Bazara gəlmişəm. Axşam bazarına üzrə. Belə. Burada pomidor. Burada biber, badımcan. Sonradan badımcandan biraz da yığdım. Gördüm, biraz böyüyənləri var. Götürdüm. Belə qızlar. Burada da qarğıdalı var. Lobya da dediyim kimi. Acı biberimiz də var. Bəlkə biraz reyhan da götürüm. Baxım, görüm, reyhan var mı? Bu illə maman həmişə reyhanı o qədər olardı ki, qəşəng, belə nə böyüklüyündə, gül kimi. Bu illəri deyir, nəsə, belə oldu deyir. Biraz götürüm salat üçün. Belə. Çünki məhəllədə də yoxdur, demiş, məhəlləmizdə də olurdu. Bayaq salatı məhəllədən zorla yığdım. Baxın, nə gözəl biberlər var, qızlar. Ancaq hamısına yığmaq olmaz, bəni, neyəcək. Qırıq, nəsə bir şey hazırlayanda yığaq. Belə aparıb, boş-boşuna. Yığmağın mənası yoxdur. Ama çoxdur. Bəlkə qızarsan, qızarandan sonra ama tamat edər.
biber, tomatı. Belə biraz da reyhan götürdüm. Artıq Ömər çağırır. Ömər deyir, mən yoruldum burada dayanmaqdan. Bunlar da fındıq ağaçlarımızdır, qoz ağacımız. Hər şey var. Cəmal, gəlin klokları siz götürün. Gəlin klokları siz götürün. Belə burada kələm də var. Qızlar, bilmirəm indi kələm nə vaxt olsa mama gələr ki, götürər yəqin. Hələ ki tutmayıb da, kələm belə yumrulanmalıdır. Hələ ki bunlar belə bağlanmayıb, ağzı bağlanmalıdır bunların. Belə. Burada da fındıq ağacları. Dediyim kimi bir dənə fındıq dərək görə. Hə, yavaş yavaş qızarır. Baxın. Baxın, yavaş yavaş fındıq qızarır. Artıq bir şey qalmayıb da, bir ay kimi vaxt qalıb. Baxın görün içərisində var mı? Hə, var. Kloku götür Cəmal, sən də gəl kloku götür. İnşallah buralara tez-tez gələcək. Fındıq qoz yığımına. Düzdür, qoz vaxtı biz olmuruq. Qoz fındıqdan sonra yığılır. Ancaq fındıq yığımında inşallah buralar təbii ki belə olmayacaq da. Bütün hamısını papa çalacaq. Buralar təmiz olacaq. Onda biz də rahatlıqla fındığımızı yığacaq. Belə balaca fındıq ağaçlarımız da var. Onlar da, bax bunlar yeni əkilənlərdir. Artıq böyüyüblər. Keçənlə baxanda bu illəri üzərlərində xeylan var. Bunlar da balacalardır. Cibbulilər. Cibbulilərdir. Bunlar da balacalardır. Allah canını sağ eləsin. Papa əkib fındıqlar. Baxın. Bunların hamısı böyüyəcək. Qəşəng böyük ağaclar olacaq. Belə qızlar, sizlərlə bərabər söhbətləşə, bilmirəm nə qədər maraqlı oldu. Yorumlarda yazarsanız, əlimdən gəldiyi qədər çəkməyə çalışdım. Dedim, sizlər də özünüzü mənim yanımda hiss edəsiniz. Mən bazarlığımı elədim, Allah bərəkət versin bizə. Yığdıqlarımızı, əkdiklərimizi şirin ağızla yiyək. Sizlərlə bahəm, gözəl bacılarım. İnşallah ki, bu vlogumu da sevərək izləmiş olarsınız. Artıq burada sizlərlə sağollaşmaq istəyirəm. Belə gözəl bir mənzərə ilə. İnşallah bostan bitməmiş. İstəsəz bir də gələrəm. Yığaram. Belə qızlar. Sağ olun əziz bacılarım. İnşallah gələn vlogda görüşərik. Hələlik.